Dostlar, ay uşaqlar deyib yenə sizin görüşünüzə gəlmişik. İnanıram ki, elə bugünümüz də çox maraqlı olacaq. Heç bilirsiniz yolumuz haradır? Onda ekranlara biraz yaxın əyləşin. Birazdan biləcəksiniz. Ay uşaqlar efirdədir. Uşaqlar, Azərbaycan torpağı möcüzələrlə doludur. Bu möcüzələrdən biri də Yanardağdır. Yanardağ Bakının Məhəmmədi kəndində yerləşir. Biz də Məhəmmədi kəndinə gəldik ki, sizi Yanardağla tanış eləyək. Buranın tarixi çox qədimdir. Bilirsiniz, uşaqlar, Yanardağın tarixi, hətta tarixçilərimiz də bunu qeyd eləyiblər ki, hətta bizim eradan əvvələ gedib çıxır. Deyirəm, gəlin bu pilləkərlərlə qalxaq, görək bu zirvədən o yana dağlar yanır, yoxsa yox. Buradan yanar dağ yazılan təpə görünür. Bilmək olmaz, bəlkə elə bu ağ daşlar da yanır. Gəlin bir yoxlayaq. Yox, yanmır. Gəlin yanar dağı axtaraq. Ooo, budur dostlar, bu da yanar dağ. Baxın uşaqlar. Dağ doğrudan da yanır ki, siz heç belə şey görmüsünüz? Ay aman, necə istidir, elə bir təndirdir, qayalardan od püskürür. Yanardağ Bakı şəhəri yaxınlığında yerləşir. Təbii qazın çıxması nəticəsində alovlanır. Bu, tarixi bilinməyən təbiət hadisəsidir. Bu dağın yanması, yerin dərinliklərindəki təbii qazın alışıb yanması nəticəsində əmələ gəlir. Uşaqlar, bəzən Yanardağda alovun hündürlüyü 10-15 metrə çatır. Yanardağın əks istiqamətində isə yanan 3 təpə olub. İndi isə həmin təpələr sönüb. Dostlar, Yanardağın ərazisi dövlət tarixi mədəniyyət və təbiət qoruğu elan edilib. Uşaqlar, bilirsiniz, belə möcüzələrdən biri də Astaradadır. Amma orada dağ yox, bulağın suyu yanır. Ona görə də adını Yanar Bulaq qoyublar. Yəqin ki, oranı da görmək maraqlıdır. Onda ardımca... Astaraya yola düşürük. Yəqin ki, oradakı dostlarımız bizi Yanar Bulaqla tanış eləyəcəklər. Azərbaycanın hər bir qarşı möcüzələrlə doludur. Elə bu möcüzələrdən biri də Astarada yerləşən Yanar Bulaqdır. Buna görə də biz bura gəldik və inanıram ki, bizim dostlarımız da bu haqda mənə daha ətraflı, geniş məlumat verəcəklər. Odur ki, biz Astaradayıq. Dostlar, mən buradayam! Salam uşaqlar, salam, salam. Necəsiniz? Yaxşı! Çoxdan gəlmişsiniz? Bəli! Ay, vay, deyəsən mən gecikmişəm, hə? Rəhim bəy, biz çox şadırsız, artıq sizdə Ay Uşaqlar verilişindən bizi çəkməyə gəlmişsiniz. Çox sağ olun, çox sağ olun, qəqəş. İstəyirik ki, bizi də çəkib, digər uşaqlar da bizə baxsın ki, bizim də burada çox gözəl gəzməli yerlər var. Ay, nə yaxşı, əlbəttə. Bax, deyin görmə, heç bilirsiniz, mən bugün nəyə görə buradayam, siz gəlişimin səbəbi nədir, bilirsiniz? Onda, mən əvvəlcə bir suya elə bıraq, keç. Uşaqlar, sizcə bu su yanır, yoxsa yox? Niyə yox? Axı, eşitmişəm ki, astarda bütün sular yanır. Eşitmirəm, bir-bir danışır. Ancaq Yanar Bulaqda su yanır. Ancaq Yanar Bulaqda? Yanar Bulaqda başqa bir su yanmır. Yanar Bulaqın başqa heç bir su yanmır?
Siz ümumiyyətlə necə olur ki bu yanır? Çünki suyun tərkibində kükür var. Kükür var. Hə. Çünki onun içində nədir, qazlarla dolu spirt var, həm də yerin altından gəlir, onun için yanır. Ha, sən? Çünki onun içində karbohidrat və kükür var. Karbohidrat və kükürt olur. Onun içində karbohidrat və kükürt olur ki, o yana bilir. Suyun yanması, suyun gözəl dadı, gözəl iyi, ona adama xoş gəlir. Onda deyin görün, məni ora apara bilərsiniz. Hayır! Ay, nə yaxşı. Bax, onda gedək bizlə bərabər. Uşaqlar, inanıram ki, bu sizin üçün də maraqlı olacaq. Çünki Astarada yanar bulağın suyundan dadına baxmaq, onu öz gözlərimizlə yanan görmək çox əladır. Beləliklə, biz hara gedirik? Belə əziz dostlar, bizim yolumuz Astaranın Ərçivan kəndinə və haradır? Yanar bulağa! İrəli! Getdi uşaqlar! Gedir nə yaxşı ki, yol gedir, yolu saxlamaq olur. Dostlar, gəlib çatdıq Yanar bulağa. Hə uşaqlar, gəlin görün, biz artıq, deməli, görürsünüz yazılıb Yanar bulağdayıq. Deməli, əziz dostlar, bizə baxan balaca dostlarımız, biz Astaranın hansı kəndindəyik? Ərçivan kəndindəyik və Yanar bulaq məhz bu kənddə yerləşir. Bilirsiniz, mənə çox maraqlıdır. Görürsən, həqiqətən bu bulaq yanır, yoxsa yox uşaqlar? Bəli, yanır. Yoxlamısınız? Bəli. Necə yoxladınız onu, yandı? Yandırdı. Kibritlə yoxladıq və yandı. Kibritlə yox, necə? Kibriti vurduq ona, o da yandı. Yandı. Mən fikirləşirəm ki, mənə elə gəlir ki, daha doğrusu bu əfsanədir. Xeyr. Yəni, o vaxtı yanıb, amma indi yanmaz. İndi yanır. Yanır. Artıq deyimtidir. Sizin qulağınıza gələ bilər, amma əslində bu bulaq yanır. Əslində bu bulaq yanır. Əziz dostlar, əgər həqiqətən də bilmək istəyirsinizsə, bu bulaq yanır yoxsa yox, onda irəliləyən dəqiqələrdə bunun şahidi olacaqsınız. Odur ki, bizdən ayrılmayın. Ay uşaqlar, yanar bulaqdadır. Getdik dostlar. Suyun necə yandığını görməyə hazırsınız? Görəsən, su necə yanır? Heç su da yanar. Darıxmayın dostlar, indi hamımız bu möcüzənin şahidi olacağıq. Hə, bu da yanar bulaq. Baxın, suyu necə tərtəmizdir, necə şəffafdır. Amma yanmır. Mən isə elə bilirdim ki, yanar bulaq da yanar dağ kimi alov püskürür. Uşaqlar, nə qədər ki bulaq yanmır, deyirəm bəlkə əvvəlcə suyun dadına baxaq. İçin uşaqlar, için. Bu suyun çox faydası var. Görürsünüz necə sərin sudur? Hə uşaqlar, su içdik? Bəli. Yuyunduq, sərinləndik? Bəli. İndi əsas məsələ nəyin vaxtıdır? Suyu yandırmağın vaxtıdır. Suyu yandırmağın vaxtıdır. Əziz dostlarımız, bax bizə baxan balacalar, suyu yandırmaq üçünsa, məncə sehirli sözləri demək lazımdır, düzdür? Bəli. Beləliklə, sehirli sözləri bərabər deyəcəyik. Yan qulağım, yan! Yan qulağım, yan! Tez ol, alovlan! Tez ol, alovlan! Qoy yansın bulaq! Qoy yansın bulaq! Su olsun ocaq! Su olsun ocaq! Yox, yanmadı uşaqlar. Bax, bu sözlər yarımadı, yəni bulağımız yanmadı. Gəl o kimyagərlərin dediyi sözü deyək. Fil-filo! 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 Yox uşaqlar, görürsünüz, yenə bulaq yanmadı. Deməli, hiləgər, kimyagərlər həmişə bizim avam xalqı aldadıb. Çünki
Elə sehirli sözlərlə heç vaxt bulaq yanmaz. Gəlin, həqiqətən yoxlayaq, kibritlə yoxlayaq. Görək, bulaq yanacaq, yoxsa yox. Gördüyünüz kimi, əziz dostlar, bax, bizim bu bulaq, yanar bulaq həqiqətən yandı. Çünki bu, təbiətin möcüzəsidir. Və belə möcüzələr yalnız Azərbaycandadır! Əziz dostlarımız, indi isə, bax, mən çox istəyərdim ki, bu suyun tərkibini öyrənək. Suyun tərkibini öyrənmək üçünsə, biz bu sudan götürürük və gedirik Əsədullah əminin yanına. Çünki o, bu haqda bizə daha çox məlumat verə bilər. Düzdür, uşaqlar? Bəli! Onda mənə kömək eləyin, gedək. Bax, bu bizim yanar bulaqdan olan suyumuz və suallarınızı da elə Əsədullah müəllimə verərsiniz. Çünki o bu haqda çox bilir. Getdik, dostlar! Uşaqlar, deyəsən, Əsədullah müəllim burada elə bizi gözləyir. Salam, Əsədullah müəllim. Ay, gəlin görüşək. Necəsiniz? Çox sağ olun. Bax, bu bizim dostlarımızdır. Nəinki, bax, bu dostlar, hətta bizə baxan dostlar da, bax, bu su haqqında çox maraqlı məlumatlar əldə eləmək istəyirik və dedilər ki, Əsədullah müəllim bizə bu haqda geniş məlumat verəcək. Ay, Əsədullah əmi, bax, bizim bu balaca dostların sizə çoxlu bu yanar bulaq haqqında sualları var. Çox gözəl. İstəyərdim ki, elə onlar qoy öz suallarını versinlər və bu haqda özləri də elə sizdən məlumat alsınlar. Olar? Olar. Uşaqlar, onda keçək, əyləşək, hamımız rahat və suallarınızı buyurun Əsədullah müəllimə verə bilərsiniz. Keçin, əyləşin. Vaxt itirmədən keçək elə suallarımıza görə kimin sualı var? Vaa, hamısını gəl növbə ilə buyur. Bu suyun insanlara xeyri nədir? Bu suyun insanlara xeyri çoxdur, qızım. Burada bu suyun tərkibində kürd var, bu da deyilənlərə görə məddə bağırsağa çox xeyri var. Xeyirli sudur. Hamı bundan istifadə edir. Demək olar ki, nəinki bizim rayonumuz, başqa rayonlardan gəlir buradan su aparırlar. Çox şəfaf verici bir sudur. Bunu bizə həkimlər danışıblar. Onlar bunun tərkibini öyrəniblər, deyiblər ki, gözəl sudur, içməli sudur. Bu su neçənci ildə qazılıb? Deməli, yaranma tarixi haqqında mən sizə məlumat vereyim. Deməli, 74-cü ildə bizim geologlar tərəfindən bu qazılıb. Bunun dərinliyi, uşaqlar, 80 metrdir. Su 80 metr dərinliyindən çıxır. Çox gözəl sudur. Bunun həmi tərkibi, həmi bunun insanlara şəfa verici bir sudur insanlar üçün. Hamı bundan istifadə edir. 74-cü ildə qazılıb. Yaxşı, Zeynəb. Əsədullah əmi, Zeynəbin də sualı var. Buyur, Zeynəb. Bu su ilk dəfə yanmasını kim kəşf eləyib? Maraqlı sual. Bizim bu çox maraqlı bir sualdır. Bizim kətdə, bu Qabaq kəndində, İndi qəsəbədir. Burada bir kişi var idi, o gəlib burada dayanıb, uzaqdan suya baxıb, görüb ki, suyun üstündə bir alov kimi çıxır da, alov. Necə ocaq yanmaz, alov çıxmaq, belə bir şey. Gəlib yaxınlaşıb. Yaxınlaşıb bir qədər fikrə gedəndən sonra, əlini atıb kibritə, yandırıb, görüb ki, su yanır. Bundan belə bütün bu kəndə səs-səda yayıldı. Hamısı gəldilər onun tamaşasına. Çox qəribə idi, su yanır. Qəribə də yox idi belə bir şey. Hamı gəldi onun tamaşasına, bundan belə bu su yanır. İspişbə bulursan, kibrit vuran kimi yanır. Növbəti sual, girəyə dostunuzun nə sualı var? Bu suyun mənbəyi hardadır? Bu da gözəl sualdır. Deməli, bunu qazanlar, bu geologlar, onlar bizə bildirdilər ki, o vaxt, dedilər ki, bunun altında böyük bir çay axır.
bu çay dənizə axır. Hətta onlar bizə məlumat üçün bildirdilər ki, dedilər ki, burada böyük maşınlar dayanmasın. Ola bilər, çökə bilər. Çöküntü ola bilər. Bu tut şimdi mənim yadımdadır bu. Onlar bizə bunu deyirdilər. İndi onların vəyat etdiklərinə görə çay axır da, çay da dənizə axır. İçdikdən əsən ondan iyi gəlir. Deməli, mən sizə deyim də, oğlum, bu su çox dərin, 80 metr dərinliyindən çıxır da, 80 metr dərindir bunun dərinliyi. Burada yaşayış olmuyor, yaşayış dağlarda olur. Bura hamısı su olur. Təxminən 19-cu əsrin əvvəllərinə qədər bura su olur, burada yaşayış evlər olmuyor. Deməli, bu suyun tərkibi ona görə iyi verir ki, burada sel olub, sel. Sel bilirsiniz də, deyirlər. Sel sular olub burada. Sonradan bu yavaş-yavaş çəkilib, insanlar o dağ tərəfdən düşüblər, burada məskən salıblar, ev tikiblər. Ola bilər, tərkibi onunla bağlı ola bilər. Əsədullah bəy, baxın, kibrit vurduq, bulaq yandı. Bəli. Bunu da bax, bu suyu da nə üçün gətirmişik? İstəyirik, bax, burada ilə yoxlayaq. Biz burada kibriti bax, bu suya vursaq, yanar yoxsa yanmaz? Xeyr, yanmaz. Niyə yanmaz? Yox. Ona görə yanmaz ki, o mənbəyədən çıxır. Mənbə, ümumiyyətlə, yerin tərkibində onların deliyinə görə belə yerlər çoxdur. Oradan qaz çıxır. Biz qaz deyirik də indi. Qaz çıxır oradan. Onlar suyu tərpədirlər. Yerin altında su onların tərpənişi ilə dənizə axır. Biz də gətirdik bu suyu ki, bax, bu su haqqında bizə yəni, dərin məlumatlar verəsiniz. Bəlkə elə burada bu su yanar, yoxsa yanmaz? Yox, yanmaz, yanmaz. Yanmaz. Bu mənbədən çıxır, orada yanar. Çıxdığı zaman yanır. Bizim balaca Dürdanənin də sizə sualı var. Dürdanə, buyur, sualını ver. Bu suyun tərkibində kükürtdən başqa nə var? Bu suyun tərkibində kükürtdən başqa nə var? Metan qazı, kükürt, dəmir. Onda belə çıxır ki, həmin bu suyun yanmağına səbəb metan qazıdır. Bəli, metan qazıdır. Əsədullah müəllim, bax, mən oxuduğuma görə Molla Xəlil kimyagər var idi. Xalqı özünə inandırmaq üçün bax, belə möcüzələri öz adına çıxardırdı. İndi belə şeylər yoxdur ki? Əlbəttə yoxdur. O vaxt onlar xalqın o avamlığından qədim istifadə edirdilər. Əlbəttə bu təbiətin möcüzəsidir. Bu insanların möcüzəsi ola bilməz. Əlbəttə, bu təbiət möcüzəsidir. Təbiət bizə hər şey deyir. Amma biz onu gərək dərk edək, onu anlayaq. Təbiətin gözəl sehirləri var. İnsan öz əli ilə bir bulaq yarada bilərmi? Bulaq yerin altından gəlməlidir. Təbiətin qanunu. Bəzən illərlə kəşf olunmamış bulaq sonradan kəşf olunur. Bu da təbiətin möcüzəsidir. O da qismət iləndir, hansı yerdə Allah qaladır. Amma inanmıram ki, indi bizim belə kimyagərlərimiz olsun. Çünki artıq bizim nəsil, bizim uşaqlarımız çox ağıllı, savadlıdırlar. İndi elektron əsrdir. Uşaqlar maşallah hər şeyi bilirlər. Maşallah. Mən də bunlara arzu edirəm ki, belə kimyagərlərə, hiləgərlərə inanmasınlar. İndi yoxdur, söz yox. Amma yenə də ola bilər də. İnanmıram ki, daha belə kimyagərlər yalançılar olsun. Yenə də ola bilər. Əsəblər mənim, bax, bir sual da verin. Bax, bu suyu əlimdə tutmuşam. Mənə çox maraqlıdır. Məsələn, biz əkin sahələri olur ki, onları suvarırlar da. Görəsən, bu suyun əkinə bir ziyanı olar, yoxsa... Qətiyyən, o yerə töküldü, bu adi sudan fərqlənmir. Amma tamı var. Tamı var, bəli. Tamı var, bir balaca iyi var. O da ki, dedim də sizə, vaxtıkən bura su olub və burada həyat olmuyor. Aydındır, Əsədullah müəllim. Bəli. Siz bizə həqiqətən çox geniş məlumatlar verdiniz. Bax, onun üçün sizə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bizə vaxt ayırdığınız üçün təşəkkürümüzü bildiririk. Çünki bizim balaca dostlarımız da bu haqda çox dəyərli məlumatlar əldə elədilər. İnanıram ki, bu məlumatlarla siz faydalanacaqsınız. Hə, Əsədullah müəllim? Bəli, bəli. Bunlar gələcəyin xoşbaxt uşaqlarıdır. Gözəl bir ölkədə yaşayırlar. Gündən günə bizim ölkəmiz çiçəklənir, inkişaf edir. Bunlar gələcəyin gözəl insanlarıdır. Bunlar hamısı oxuyacaq. Hərəsi gedib institut, universitet qutaracaqlar.
xalqımıza fayda verəcəklər. Bilirsiniz, mən bura gətirən əsas səbəblərdən biri nə oldu? Biz Bakıda Yanardağ adlanan bir yer var. Ora getdik və dostlarımızla oranı çəkdik. Orada elə söhbət düşmüşkən dedilər ki, Astarada Ərçivan qəsəbəsində, artıq qəsəbə adına alınmışdır. Bəli, bəli, qəsəbədir. Ərçivan qəsəbəsində Yanar Bulaq adlanan bir yer var. Və təbii ki, biz də bu möcüzəni araşdırmaq istədik. Dedilər ki, Əsədullah müəllim sizə daha ətraflı məlumat verər. Və bu bütün ətraflı məlumatlar üçün sizə təşəkkürümüzü bildiririk, Əsədullah müəllim. Çox sağ olun ki, bizə vaxt ayırdınız. İndi isə, əziz dostlar, biz Əsədullah müəllimdən sağollaşmalıyıq. Çünki vaxtımız yavaş-yavaş daralır. Müəllim, bax, bu suyu biz buradan götürdük və bu su haqqında dəyərli məlumatlar əldə elədik. İndi isə bu suyu biz sizə ötürüb, sizdən ayrılırıq. Sağ olun, Əsədullah müəllim. Uşaqlar, gedə bilərik. Gəlin. Uşaqlar, Yanar Bulaq və onun suyu haqqında ətraflı məlumat aldıq. Siz artıq həm Yanar Dağ, həm də Yanar Bulaq haqqında məlumat əldə elədiniz. Uşaqlar, sizin kəndə də, şəhərə də mütləq gələcək. Gedək yolun dalınca. Bu yerləri bizimlə bərabər gördünüz. Atalar deyib ki, çox gəzən, çox bilər. Siz də gəzin ki, bilmədiklərinizi öyrənəsiniz. Əziz uşaqlar, bax, biz bir daha əmin olduq ki, Azərbaycanın hər bir qarışı möcüzələrlə doludur. Buna görə isə təşəkkürümü bildirirəm uşaqlar ki, məni apardınız, bizim dostlarımız da bizə baxırlar, onlar da məlumatda oldular və bildilər ki, heç də bu möcüzələrlə, xeyirxalq məqsədlərlə istifadə eləməyiblər. Bu möcüzələrdən isə təəssüflər olsun, o vaxtı kimyagərlər, hiləgər kimyagərlər avam xalqı aldadıblar. Yəni ki, onların ciblərini soymaqla məşğul olublar. Ona görə də biz bunun qarşısını almaq üçün nə etməliyik? Oxumalıyıq. Oxumalıyıq, savadlı olmalıyıq və heç kim bizi aldatmamalıdır, düzdür? Bəli. Və sonda mən sizə təşəkkürümü bildirirəm ki, bizi bu gözəl möcüzələrlə tanış elədiniz. Həm də bizə baxan dostlarımız da bu haqda məlumatda oldular. Sonda isə mən sizinlə sağollaşmalıyam. Sağollaşmamışdan qabaq isə biz nə edəcəyik? Ay uşaqlar! Deyib sizdən ayrılıram. Hələlik dostlar! Sağ olun! Sağ olun!